Prezidentin mətbuat xidmətinin digər bir məlumatında bildirilir ki, bugün Türkiyənin Milliyyətçi Hərəkət Partiyasının sədri Dövlət Baxçalı Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Dövlət Baxçalı İlham Əliyevə prezident seçkilərində qazandığı qələbə münasibətlə təbriklərini çatdırıb, ona Azərbaycanın inkişafı naminə fəaliyyətində uğurlar arzulayıb. O, prezident İlham Əliyevin rəhbərliyi ilə vətən müharibəsində qələbənin və suverenliyimizin tam bərpa olunmasının önəmini bir daha vurğulayıb. Dövlətimizin başçısı təbrikə görə minnətdarlığını bildirib. Telefon söhbəti zamanı Azərbaycan-Türkiyə dostluq və qardaşlıq əlaqələrinin hər zaman yüksələn xəttlə inkişaf edəcəyi vurğulanıb.